Xoş gördük hamınızı. Bugün yenə də dastan karvanımız yol üstündədir. Ünlü bir dastanı sizə təqdim eləyəcəyik. Aşk qərib dastanını. Bu dastanın kökləri Dədə Qorqud'dan üzübəri ən müxtəlif dastanlara yayılmış sərgüzəştlərin içərisindən öz sujetini seçibdir, götürübdür. Ən arxaik mifoloji düşüncə də var. Belə deyək ki, orta çağların təsəvvüf dünya görüşünün, sufi dərviş simvolikasını əks etdiyən cəhətlər də bu dastanda cəmləşibdir. Dastan vaxtı ilə çox böyük ustadlar tərəfindən danışıb. Onu da deyim ki, 19-cu əsrdə Simonpik məcmuəsində sonralar müxtəlif mətbuat orqanlarında 20-ci əsrin əvvəllərində dastan hissə-hissə çap olunubdur, yəni müəyyən hissələri. Amma bütövlükdə onun nəşri 20-30-cu illərdən sonraki dönəmdə Hümmət Əlizadənin, Məmməd Hüseyin Təhmasin bin Əhrman Axındovun zamanlarında baş veribdir. Və son olaraq onun daha dolğun təqdimatını Aşıq Hüseyin Saraçlı Azərbaycan radiosunda təqdim eləyib. Azərbaycan televiziyasının qızıl fonduna isə 80-ci illərdə Kamandar Əfənd deyə böyük üstadımız təqdim eləyib. Onu deyim ki, bu dastan öz səciyyəsinə görə xeyli dərəcədə mürəkkəbliyə malikdir. Bu səbəbdən də Sovet dönəmində dastanın həm nəşr istiqamətində, həm də televiziya variantında ixtisarlara yol verilib. İndi biz bugün dastanı tam mətnini təqdim eləyəcəyik və görəcəksiniz ki, əvvəlki təqdimatlarda hansı hissələr kəsilib, yəni hansı hissələrin doğranılıb tökülməsinə diqqət ediblər, o ideologiyadan gələn bir şeydir. Amma bugünkü təqdimatı siz bütöv şəkildə görəcəksiniz. Bu dastan çox geniş yayılıb. Aşıq Qərbin səsi sorağı Azərbaycandan başqa Anadolu'dan, İrandan, Türkmenistan'dan, yəni Türk dünyasının ən müxtəlif yerlərində aşıqların və baxışların repertuarında görünməkdədir. Və çox böyük bəstəkarlar, məsələn Qliyer, Müslüm Məqaməyev, bunlar öz əsərlərində, operalarında bu dastanın, yəni dastan operetta şəklində hazırlanmasına diqqət ediblər, o da böyük şöhrət tapıbdır. Bir çox kino filmlər, dünya səviyyəsində ortaya gələn kinolarda da Aşıq Qərib dastanına, onun sujetinə diqqət yetirilib. Burada müəyyən fərqli tərəflər də var, yanlış yanaşmalar da var, amma bütün hallarda sujetin təqdimi beynəlxalq miqyasa çıxarılıb, onun əhəmiyyəti olduqca böyükdür. Bunu da deyim ki, bugün bizim dastanı danışan böyük ustad aşığımız buradadır. Aşıq Arif Əsgərov, ustad balabançımız həqiqətən son illərdə bizim dastanların təqdimində çox dəyərli zəhməti olan Ələkbər Ələkbərli də gəliblər. İki qardaş kimi, iki sənət qardaşı kimi dastanı təqdim eləyəcəklər. Burada görəcəksiniz ki, dastan boyu hadisələr elə yerə gəlir ki, orada məsələn, Dədə Qorqud'da Bamsı Beyrək boyunda olan əhvalatlar xatırlanacaq. Adlar dəyişib, amma tutam ki, ananın gözlərinin kör olması, amma ona Xızır Peyğəmbərin ayağının altından torpaq götürülüb gözünün sağalması istiqamətində mifoloji yaddaşdan gələn elementlər və s. var. Çox məsələlər var ki, ən müxtəlif epik yaddaşda, mifoloji yaddaşda öz əksini tapıbdır. Onu da deyim ki, bu dastanı əvvəl də xatırlatdım ki, çox böyük ustadlar da danışıblar. Və Aşıq Arif Əsgərovun ustadı Məhərrəm Hacıyevi mən öz gözlərimlə görmüşdüm, 100 ilə yaxın yaşadı. O bu dastanı dönüb-dönüb danışardı və fərqli danışardı. Mən Arif Əsgərova xahiş eləyəndə ki, dastanı dedi, o zaman mən ustadımla nəyi öyrənmişəmsə, ustadı hansı səviyyədə mənimsəmişəmsə, onları danışacağım. Danışdı və məni çox təmin elədi. Və bugün də sizə təqdim olunan mətin məhz böyük ustadımız Məhərrəm Hacıyevin, yəni Arif Əsgərovun ustadının variantı kimi diqqətinizdə olacaq. Çox vaxtı almaq istəmirəm. Hər iki ustad buradadır. Saz, balaban, meydanı almaq istəyir əlinə. Meydanı dastanımıza buraxaq. Meydan dastanımızındır. Buyursunlar. Bəli. Aşıq gərək hansı bir dastanı, hansı bir nağılı söhbəti başlayanda bir ustadnamə desin. Şahı Mərdan əziz gündə geyindi don qırmızı. İsmaila qurban gəldi, töküldü qan qırmızı. Oxudu inna fətəni, bağladı zülfüqarı, əntərə çaldı qılıç, oldu hər yan qırmızı. Buyurun mirzələrə, belə yazsın yazını. Əzəl başdan fikir etsin, xub danışsın sözünü.
Aşık gerek ham olmasın, buxta bilsin özünü. Girsin eşkin kürrəsinə, biçsin üryan qırmızı. Məmməd Hüseyn qocalıbdır, uçub könül fərqəri. Ustadından dərs almayan nədir onun xırdarı? Mənlə ki bəhs eləyən gəlsin duraq üzbarı, tökək görək mətahinə də açıq sükan qırmızı. Ustad, adətən ustadla məni üç deyərlər. Amma biz biraz, bir mən birini deyəcəm ona görə ki, vaxta görə birini deyəcəm. Sizə hardan xəbər verəcəm? Təbriz şəhərində. Təbriz şəhərində kimdən? Kərim kişidən. Kərim kişi bir oğlu, bir qızı vardı. Oğlunun adı Rəsul, qızının adı Nərgizdi. Yoldaşının adı Cahan idi. Kərim kişi öz əziyyəsindən dolanan bir kişi idi. Gün o gün olur ki, bunun balaları böyüyür. 14-15 yaşına çatır. Bir gün Rəsul evdə yatmışdı. Gün orta üstüydü. Bir boğanaq səsindən yuxudan ayrıldı. Anası evdə idi. Tez üstünə, oğlum nə olub? Ana, deyə yuxudan ayrıldı. Oğlum, niyə belə yuxudan ayrıldın? Niyə belə qəmginsən? Ana, istəyirəm onu sözlə deyəm. Oğul, nə gördün yuxuda? Oğul, gördü, ana, gördüyümü istəyirəm sazla deyək. Burada bir azahlı dübey havası ilə görək Rəsul anasına nə deyir, biz nə deyir, işad olasınız. Yatmış idim xab içində, ala gördüm ey yarı, gördüm ey yarı, gördüm yarı, gördüm yarı, gördüm. Boyun uca gerdem bina, boyun uca gerdem bina, gözümle o dildarı gördüm, leyley leyli leyley leyli derdin ağrım. Birdenbire hiç vakti söz demeyen Rəsul anası ağlayır. Allah başıma xeyir, yaqın uşağın başına hava gəldi. Abala, nə gördün? Ana, yatmış idim xab içində. Ala gözlü yarı gördüm. Boyu uca, gərdən minə qəddi qələmkarı gördüm. Kərim ki də yaxınlaşdı. Bunun səsinə qonum qoşu tobalaşdı. Bir imanlı qarı dedi, az qoyun uşaq sözün desin, bəlkə bu uşağa vergi verilir. Xəstə könlüm qəhrin, dədin ey qəhrin, dədin ey qəhrin, dədin. Ana Tiflis şəhrindədir, ana Tiflis şəhrindədir. Züleyxanın ana fəhrindədir, xəstə könlüm qəhrindədir, ana Tiflis şəhrindədir, gözümlə o dildarı gördüm. Oğlum, sözünü bəri əməlli danış görək, kimi gördün? Ay Rəsul, yazıq atası Kərim kişi ağlayır, oğlunun əlini kürəyinə çəkir, başını sığallayır.
Anası su getirir, ana gör kimi gördüm. Resulam ben böyle halda, başım oldu geylü kalda. Şah senemin ana gözü yolda, gözümle ol dildarı gördüm. Bunun başına aksakallar, ağbirşehler, karılar, kocalar yığışır. Oğul dilden derdini gör, ana. Ağ saçlı, sakkalı, başı emmemalı. Erenlerden bir nefer yuxuma girdi. Bu kızı Tiflis şehrinde bana buğta verdi. Məni ona, onu bana buğta verdi. Qarı qoca dağılıb, hərə öz evinə getməkdə olsun, qərif gününən günə saralırdı. Yazıq atası Kərim kişi hər gün oğlunun yanına gəlib bat çəkirdi, evdən çölə çıxmırdı. Bir gün, oğul, niyə belə ağlayırsan, ata? Sinəmə bir neçə xanə söz gəldi, izin versən onu deyərəm. Görək, atasına, anasına nə deyir, biz nə deyirik, şad olun. Bir köhnə Naxçıvan havası ilə. Başına mən dönüm, ey aziz ata. Ata, izin versən mən gedər oldum. Cavankən qürbətə düşdü yollarım. Ata, izin versən mən gedər oldum. Cahan xala, Kərim kişi başladılar ağlamağa. Xudabənd aləm, heç kəsin balasını bu dərdə salmasın. Oğul, inşallah yaxşı olar deyirdi. Onda görə ikinci bəndini... Rəsul nə cür deyir, biz nə deyirik, şad olun. Burasını bir qəhrəmanı havası ilə. Ata izin versen ben gedər oldum.
qəlbəm, rəsulam ağlamaq olubdur peşəm. Bülbül olam yar bağında ötüşəm. Bir gün ola şah sənəmə yetişəm. Ata izin versən mən gedər oldum. Ata ana ağlamaqda olsun. Əmiləri gəldi, mamaları gəldi. Anası dedi, yox, mən oğlumdan ayrılanmərəm. Onda bərxanamızı nəyimiz var yığaq, biz də səndən gedək. Belə qərala gəlirlər. Bir dəvə əmisi gətirir. At gətirirlər bunların yükünü tutub. Tiflis şəhərinə yol başlayırlar. O vaxtı gəlirlər Təbriz şəhərindən, indiki Xudafərin körpüsündən keçəndə bu qəribin bayısı o yana bayana baxıb ağlayır. Qəribçilikdir. Qərib də baxır ki, Rəsul baxır ki, bax o, Təbrizdən ayrıldılar. Fikir-fikir elədi ki, görən Allah sağla elə bir gün olarmı mən bu körpüdən bir də qayıdıb belə gedəm bu Arazın körpüsündən, Xudafərin körpüsündən. Elə o vaxtdan da, aşıq qəribin vaxtından da bir qəm dastanıdır bu Araz. Elə indi də heylə qalır. Bunu sizdən keçəndə ürəyi qubar eləyir. Götürür görək burada öz dərdinə münasib. Nə deyir biz, nə deyir şad olasınız. Bir qaytarma havası ilə. Tülkənən ayrı düşdüm mən səndən. Can Təbrizim, xan Arazım qalıldı qəy. Tələyəy bizim acana. Saldı vətəndən Can Təbrizim Xan Arazım qalındı Tifilkənə ayrı düşdüm mən səndən Can Təbrizim Xan Arazım qalındı Fələk bizi ayrı saldı vətəndən, can Təbrizim, xan Arazım qalındı, ana, bala, bacı, qardaş bir-birinə qarışır. Ağlaşırlar, ona da deyir, Xudaya, kərəm et mənim tək qula. Bacım, Nərgiz, nə baxırsan sağ sola, yıxdıq bərxananı biz düşdük yola. Can Təbrizim, xan Arazım qalındı, götürür dübarə görək nəcudik. Seyre
özlerini öyerler. El uzadıp gül budağın eğerler. Resul edin daha garif diyerler. Can Tebriz'im, Han Arazım kalındı. Arazdan eğilip heresi bir ovuz su içip yol başlayırlar. O yere köş yoluyla, kervan yoluyla ama bir yaxşı tacire rast gelirler. Deyir dedi ki, mende 3-4 tane de at boşdu, yük getireceğiz. Atları değişe değişe bunlara beləskilik eləyib, Gəncə torpağından keçib Tiflis şəhərinə yaxınlaşırlar, aşıq dili yürək olar. Deyir az getdilər, çox getdilər, dərə təpə düz getdilər. Gəlib Tiflis şəhərinə yaxınlaşanda böyük bir bağçaya rast gəldilər. Anası dedi ki, ay oğul, yorulmuşuq. Bu tacir dedi ki, ay bacı, nə desəniz çörək məndə, bizdə çörək var bizim yükümüzdə. Çörək çıxartdılar. Bu tacir də bunlarla oturdu. Bir loxma çörək yeyələr. Qərib baxdı ki, bir bülbül gülün üstünə qonub. Bu yerdə Şahsənəm də qəribin yadına düşdü. Burada bir baş sarıtel havası ilə görək bülbülün bu ahı fəqanına nə deyir? Biz nə deyirik? Şad olasınız. Tacir ki bunlara yolda çox köməkliyi eləmişdi, bir arxa dayaq olmuşdu, Allah yaxşıların həmişə dayağında dursun. O qədər xoşuna gəldi ki, qəribin çalıb oxumağı. Çox xoşuna gəldi, oğlum, çox gözəl oxuyursan, mən bir belə yol gəlmişik, necə bilməmişəm. Amma da Rəsulun adı qərib qaldı, elə aşıq qərib deyirlər. Bu yerdən deyir ki, zimistanda ötən bülbül, ötmə bülbül, mən qəribəm. Qərib sözünü burada üstünə götürür. Dərdi yüzə yetən bülbül, ötmə bülbül, mən qəribəm. Ötmə bülbül, mən qəribəm, o yaman, mən o yaman, mən o yaman.
dargah adına. Gözlerin ağladın elim, özgeler yardın elim, kocaca kaldırdın elim, ay bala elim, ay bala elim, ay bala elim. Bülbül bahar vakti geçti, eller arana yetişti, Şahsenem yada düştü, ötme bülbül mən qəribəm. Kerim kişi Cahan xala oğlunun belə çalıb oxumağına, bir tərəfdən vətəndən ayrıldıqlarına görə çox peşmanlıdırlar. Qəribin belə çalıb oxumağı o qədər xoşlarına gəlirdi. Yazıq anası istəyirdi ki ürəyini yarıb rəsulu ora qoysun. Səfərim Hələb Gürcüstan, ətrafımda bağı bostan, aşıq qərib eylər fəğan, ötmə bülbül mən qəribəm. Bəli, bir loğma Allah verəndən yeyib, qalxıb yol başladılar, gəlib Tiflis şəhərinə yetişdilər. Tiflis şəhərində Şah Abbas mecidi var, ta qədimdən. Müsəlmanlar yaşayan Şeytana bazar örtülü bazarın ətrafı o zaman müsəlmanlar yaşayır burada. Axtarırlar, tapırlar, gəlirlər bura. El cəmaatı var olsun. Bir neçə ağsaqqal, ağbirçək yığışır müsəlmanlardan. Bunların dərdindən hal olurlar ki, bunlar Təbriz şəhərindən bu şəhərə qərib gəliblər. Biri bir neçə kərpiş gətirir, kömək gətirirlər, ağaç gətirirlər, daş gətirirlər, bunlara bir ev tikirlər burada. Allah eli var eləsin. El ki bir adamı qaldırdı, onu heç kəs yendirə bilməz. Evi tikirlər burada yaşamaqda olsunlar, amma qərbin dərdi Şahsənəm dərdi idi. Anası Cahan xala qoçaq adamıydı. Yundar yar, cəhrər yar, əyrərdi. Belə gedib fərlənib, Kərim kişi də orada burada işləyib dolanırdılar. Qərif də sazın götürüb o şeytana bazarda gəlib bir çaycıda çalıb oxuyurdu. Bir neçə gün keçmişdi bir neçə ay. Bu Tiflis şəhərində Dəli Heydar deyilən bir qoçaq oğlan vardı. Başında 40 oğlan, iyit oğlanlar var idi. Bunlar gəlib burada gördülər bir cavan oğlandı, elə gözəl çalıb oxuyur. Heydarın çox xoşuna gəldi.
yanına çağırdı. Buna həmi yaxşı ənam verdi, pul verdi. Həmi də dedi ki, oğlum, hardan gəlmisən, hara aşığısan? Belə buralarda hər saat gəlib kimsə aşıqlıq eləyə bilməz. O zaman belə idi, bir aşıq o bir aşığın olduğu yerə, olduğu kəndə, kəsəyə, tuhaya getsə elə bil bu hökumət o hökumətə nota verirdi, hazır ol davadı. Üstadlar vardı, indiki kimi döyüldü, imtihana çəkirdilər. Dedi ki, bəs nə ürəklə burada belə salıb, dedi qəribəm. Ay, özümün qəribsən, adın qəribdir. Dedi elə özüm də qəribəm, adım da qəribdir. Bunun belə danışmağı Dəli Heydərin çox xoşuna gəldi. Dedi, səndən qardaş oldum, aşıq yox. Sən mənim bugündən belə qardaşımsan, bu ölkədə, bu şəhərdə sana kim nə desə, mənə xəbər verirsən. Bunlar dost oldular. Amma Heydərə açdı dərdin, dedi ki, mən Xoca Sənanın qızı Şah Sənəmi mənə ağam buta verib. Deyir, dedi ki, Xoca Sənanın Dəli Heydər dedi, həftədə bir dəfə bizə qonaqlıq verir elə. Sənə apararam, həm çalıb oxuyarsan, həm də nişanlığını görərsən. Dedi, qardaş, sənə qurban olum. Əyən belə eləsən, elə bil dünya məlindən məni qan eləyirsən. Dəli Heydər, Xoca Sənana xəbər göndərir ki, bir yaxşı qonaqlıq hazırla, başımın dəstəsi ilə sizə qonaq gələcəm. Qonaqlıq hazırlanır, aşıq qəribi də, sazını da Dəli Heydərlə gəlir Xoca Sənanın evində. Amma Xoca Sənan da çox aşıqpərəz kişi idi. O qədər aşıqpərəz idi ki, elə yolla bir aşıq keçəndə deyirdi ki, onu sən Allah çağırın, bəri bir neçəsini çalsın, oxsun, qulaq alsın. Çox varlı hallı bir kişi idi. Bu Şah Sənəmin atası qərif gəlib, Heydər dedi ki, yemək içməyin yaxşı vaxtında, o ki deyirlər ki, bir aşıq olsaydı oxudardıq. Deyir ki, qərif, qardaş, sazını çıxart, bir neçə kəlmə oxu, Xoca Sənan görsün sənin aşıqlığın qabiliyyətin nəcə olur. Aşıq, səndən də yaxşı aşıq, sənin xalamın toyuna çağıracağım, yaxşı oxu. Ha, çağır, sən çağırmaqda ol, mən gəlməsəm, onda kişi deyil. Baş, gəl ha, ha yaxşı, yaxşı. Qərif sazını zilini zil, bəmini bəm sinənin sinin üstündə müstəhkəm eləyib, sinəy sandığını alır, görək, baş divanı havasından. Burada nə deyir, biz nə deyirik, şad olasınız. Ey yar, Həbib Allah, Həbib, ya Rəsul səndən mədəd. Böylə bir hicri qəmləri çəkməyə adət mi var? Bu eşqin yoluna düşəli billah kəramət mi var? Günü gündən artır dərdi möhnətim mənim. Daha bir qeyri dəfləri çəkməyə taqətmi? A belə daha bir qeyri dəfləri ədə çəkməyə taqətmi var. Gəl başına qəmən dönüm, ceyrana mən dönüm. Belə bir hicri qəmləri çəkməyə adət mi var? Bu eşqin yoluna düşərli billah kəramət mi var? Günü gündən artır dərdi möhnətim mənim. Daha bir qeyri dəhləri çəkməyə taqət mi var? Bu sözü dövüşdü. Deyir, Xoca Sənan dedi ki, Heydər, bu nə gözəl aşıqdır. Bu nə mükəmməl aşıqdır. Hələ son vaxtlar mən belə aşıqa rast gəlməmişəm. Deyəndə həmi qərib fərəhləndi, həmi də Dəli Heydər ki, bundan qardaş olmuş, dedə ki,
Aşık yok, elə bil o mənim qardaşımdır. Eşit kimdən? Qızlar Şahsənəmə xəbər apardılar ki, acıvan yıxılmasın. Bir gözəl cavan oğlan gətirib, dəli Heydər gətirib, atanla oturub qulaq asırlar baxçada. Gəlib belə, bir həmail həmail, qıyqacı qəribə sarı, qərib Şahsənəmi görəndə Allah nur yağallah. Sən qəvvas olub dəryalar boyladığı Oxların ey keçdi sinəmdən bağrımı doğradın Mən səni sevdim, sevəli dərdlərə uğradın Eylədik məcnun divanə, sizdə də mürvətim var Aman olun Çilkənə qəvvas olub dəryalar boyladığım, oxların keçdi sinəmdən bağrımı doğradığım, mən səni sevdim sevəli dərdlərə uğradığım. Eylədin məcnun divanə, sizdə də mürvətmi var? Bunu Şahsənəmə bir balaca söz attı. Şahsənəm baxdı ki, ilahi, dünya başına hərrəndi. Yaxından qəribi görəndə dedə, yuxuda ağam göstərdi, oğlandı. Allah sana şükür deməkdə olsun. Görək, qərib sözün nə cür tamamlayır. Hansı ki bu kitab ümbətisiz bəyan edin bir mənə Söyləyəlim ərzi halım, səcdə qılım mən ona Ey öldürərsiz bir aşıqa, maxır basarsız qana Mən qərib öldürməyə haqqdan ayətim var Belə mən qərbi qaldırməyə Gələyim Gədənə mənim Sonama mənim gülüm Mən qərbi öldürməyə Haqqdan ayətmə var Hansı kitab hümmətisiz bəyan edin bir mənə Söyləyəlim ərzi halım, səcdə qılım mən ona, öldürərsiz bir aşıqam, axır batarsız qana. Mən qərib öldürmək haqqıdan ayət mi var? O gecəni, gecənin bir yarısına qədər aşıq qərib çalıb oxumaqda olsun, bu kişilər kefə baxmaqda. Axırı əltəman olub ayrıldılar, Heydər dedi ki, həyə gördün mü dedə, həyə gördüm. Deyir dedi ki, qardaş, gördüm, amma mən nə cür yol tapım bura? Deyir dedi ki, bu biraz düzələn iş deyil. Dəli Heydər dedi. Dedi, çox varlı kişidir. İndi bir neçə adamla ananı, bacını, mən özüm də gedərəm onun qapısına, sənə elçiliyə. Görək nə deyir? Qərib anasını, Cahan xalanı, bacısı Nərgizi, Qonum qoşundan bir neçə qız gəlin, Dəli Heydər özü qabağa düşüb, Xoca Sənanın Dəli Heydər elə bir oğlan idi ki, yan onun qabağında heç kəs söz demirdi. Bunun evinə gəlirlər, Allah əmri ilə söz söhbəti açır ki, əkşi Allahın əmridir, biz gəlmişik Şahsənəmi qəribə istəməyə, Xoca Sənan həmi qərifdə Dəli Heydərdən çəkinirdi, həmi də, Elə aşıqdan da xoşu gəlirdi. Deyir-deyir, yaxşı olar, amma keşkə biraz bizim taytuşumuz ola. Bu bir qərib aşıq,
Ben de adlı sanlı bir kişi. Ona da bu Koca Sena'nın yoldaşı dedi ki, kasım adamdı, garip adamdı bu gelip, bunun neyi var? Biraz başlık pulunu da çok iste, o kaysın çıksın geçsin. Der dedi ki, ben bir söz demirəm, veririm kızı. Ama 40 ise Osmanlı altını kızılı başlık pulu verersen, indi kalan el hakkı, toy hakkı da yine senin boynuna. Yazık garibin neyi vardı ne verir. Der dedi fikirleşeriz. Deyip el tamam olup buradan aralaşırlar. Garip çok fikire gitti ki. Ama Deli Heydar dedi ki, senin toyuna çok bu kızılların çoğunu ben kömekli eliyerim. Şahsen hem de haber gönderdi ki. Haber gönderdi ki, deyin ki ne kadar pul kızıl var benim boynuma, ben düzelteceğim. Bu öyle hedesin. Garip fikir işte. Yeter arbadın sözüyle. Öyle fikirli fikirli şehirle gelirdi, gördü bir kişiyle arvadı ağızlaşır. Dedi ki, ay nene, ne olup böyle der dedi ağırım bunun üreğine. O vaxtım onun hiç neyi yoktu, ben kişi eləmişim. Fikirleşti ki, yok, bu Şahsenemin bana kömeği, bu söz bana da deyilecek. Buna razılaşmayıp eve gelir. Her gün yine çıkır oradaki Allah kerim de deyip 5-10 kapik, 5-10 şaha pul kazansın. Görür tacirler gelir. Tacirler gelip hem aşığa kulağı asır hem de deyir ki, abala, hardan sen başına gelen ehval adı bir yakşı kişiye, Söyün adlı bir tacire danışır. Deyir oğlum, biz Hələb şehrine gedirik. Seni özümüzden aparaq, özümün atım, dəvəm var. Sana köməkli eləyəcəm, orada pul kazanıp bu başlık pulunu düzəldərsən. Hələb şehri de öyle yerdədir ki, Osmanlı torpağıyla Suriye torpağının düz arasındadır. El yolunun arasındadır. Burada ticaret, tacirlik çok yaxşı gedir. Ona göre de yaxşı pul kazanarsan, garip fikirleşti ki, elə burada ölməkdənsə gedim, oralarda ölüm. Desinler ki, hiç olmasa eşkinin yüzünden getdi, öldü gelmedi. Gelir anasıyla, bacısıyla, atasıyla halallaşıb, tacire koşulub, 3 aylık yoludur. Hələb şəhərinə getməkdə olsun. Gedirlər, 3 aydan sonra Hələb şəhərinə yetişirlər. Bu Hüseyin kişi qəribə də bir yer tapır, yurt tapır. İş təşkil eləyir, orada burada çalıb oxumaqda olsun. Özünə balaca bir çayçı da açır, adını da qərib çayçısı deyir. Həs kəs ki, bura qərib gəldi, orada pulsuz çay içirmiş, çörək yeyirmiş. 7 il bir rəvayətə yerə 9 il keçmişdi. Qərib hələ pulu tam düzeltməmişdi. Eşit kimdən? Şahsənəmdən. Qəribin başı qaraşı qaçıb pul qazanmağa. Şahsənəm qərib gedəndə ona bir dəsmal vermişdi. Deyir dedi bunu sandıqda saxla. Ha bax bu dəsmalı açdın gördün istanıb bil ki mən ölmüşəm. Hər gün sandıq açıb dəsmala baxıb görürdü, qurudu, iyiliyib qoydu yerinə. Amma Şahvələt də Şahsənəmə elçi düşmüşdü dəfələrlə. Koca Sənan dedi ki, qızı razı deyil, getmir. Deyir Şahvələt bacısı göndərdi ki, göt gör o nə işlə məşğuldur. Deyirlər, bu 9 ildə qərib ölübdür. Öldü xəbəri də gəlib. İndi niyə getmək istəmir? Deyir bu Şahxuban gəldi, gördü ki, bunu güdürdü. Gördü sandığın ağzını açdı, dəsmalı çıxartdı, əli ilə belə-belə elədi, iylədi, qoydu ora. Gəldi qardaşına, dedi, ey dili qafil, Şahvələt dedi. Dedi, bacı, get, o çölə zədə çıxanda sandığın ağzını, o dəsmalı istat qoy ora. Gəlir, belə də eləyir, Şahsənəm içəri girir, dəsmalı götürür, sudu deyir, bax, qərib öldü. Qərib öldü deyəndə qızlar başına yığışır, əl asır saçına, saçın yolmağa. Bunun kənizləri başına yığılır, görək burada nə deyir, biz nə deyir, şad olasınız.
bir aşık söyün havasıyla. Bana onu da deyim ki, Aşık Şöyün Şemkirlinin havasıdır bu. O bestekar aşık olup, büyük şair olup, onun ona kadar, benim ustam Aşık Mühürrem deyirdi ki, ona kadar özüne məxsus havası alıp, onlardan da biri bak bu havadır. Kızlar, bana bir səsəlli eyleyin. Peymanan dolmazdan, güllerin solmazdan qərif gələydi. Şirin canım yara qurban eyleyin, peymanam dolmazdan qərif gələydi. Deyir anası dedi ki, anan ölsün bala. Deyirlər qərif yedildi gedib, heç bir parça kağızı da gəlməyib. Yanıma dertli anamı. Qərif yoxdur o bağlasın yaramı. Qadir Mövlam özü versin enamı. Əlim üzülməzdən qərif gələydi. Bəli, söz cavabını tamama yetirib görək sözün axırı bəndini Şahsənəm xanım nə cür deyir. Amma burasını bunu bir hicran kerami havasıyla, çünkü ahı fəqan eləyib saçlarını yolurdu. Çilkenen aşık oldum ben ondan, ilgar beli bir garlan dönenden ölürüm. Bir cedefe gey buyurmadı senem can,
kabrime kazılmazdan garip geleydi. Yaradan var yer göy, yaradan var. Sen beyloğman neylesin, ben de her yaradan vay. Sen aşık oldum ben ondan. İlgar verip ilgarından dönenden sabirce defa buyurmadı senem can. Kabrim kazılmazdan garip geleydi. Kızlar burada şahsenem ağlamakta olsun. Garip yatmıştı Helef şehrinde. Yuhuda gördü ki o kute veren kişi gelip. Bir dedi ki kalk abala senin nişanlını başkasına verirler. Gecenin bir alameti yuxudan kalktı. Elə bu tacir Hüseyin kişi de gelmişti bu kaldığı eve. Ay Hüseyin əmi dedi nerede? Deyir dedi ki ben gittim. Ay garif niye gittin? Deyir dedi ki bu yemekhanam bu o vaxtı çayçı deyirdiler. Bu çayçı da senin olsun. Gelerem gelerem gelmezdem halal hoşun olsun. Bana bir at. Buna bir at verdiler, atı çaparak sürürdü. At elə bil ki, Hələb şəhərinin bu başından o başına çıkanda o kadar atı mühkəm sürdü ki, at çatladı, altında yıxıldı, öldü. İşıqlaşırdı. İşıqlaşırdı. Fikirli fikirli oturmuşdu ki, görüm işıqlaşsın. Hardan bir at taparam, gördü ağ atın üstündə bir kişi geldi. Oğlum garip. Oğlum niye oturmuşsan, hara gedirsen? Ay baba, Tiflis şehrine gedirəm. Gelsen benimle gedir. Ay baba, benim atım öldü, ben neyle gedim? Deyir dedi oğul, benim atım canlıdır, ikimizi de götürer. El attı, garip atın tərkinə koydu. Atın tərkinə koydu. O kadar at sürətlə gedirdi ki, garibin gözlerini su bastı. Elə kişinin çıxasından yapışıb. Bir vaxtı gördü ki, yerdədir, bala. Buranı tanıyırsan mı, bura haradır? Yox baba, tanımıram. Oğlum, bura Qax şəhəridir. Qarif fikirləşdi ki, o zaman biz yol gedəndə elə bil yarı yol gəlmişik. Fikirləşdi ki, mən yaqın yuxu görürəm. Dedi oğlum, Qax şəhəridir. Süf namazına oturdular, işıqlaşırdı. İkisi də namazın qılıb. Oğlum, qalx gedək. Atın tərkini alıb, gördü ki, qaranlıq düşüb. Bir düzengaha düştüler, her yerde çıralar, lampalar yanır. O vaxtı böyle elektrik ışığı olmuyor. Derdi de oğlum, bilirsen burada baba bilmirəm. Oğul, bura Tiflis şehridir. Sen gittiğin yeri tanıyın, baba tanıyıram. Oğlum, indiki gedirsen, atımın ayağının altından bir ovuç torpaq götür. Gedende elinle o torpağı ananın gözlerine çekersen, senin ananın sen gedeli ağlamaktan gözleri susulubdu. Ama garip gedenden sonra 7 il keçmişti, atası Kerim kişi de vefat ömrünü size bağışlamıştı. Elə bacıyla, bacısı Nergizle anası kalırdı. Ama bunun kardeşliği Dəli Heydər, özü hələ bir defa o kapıya gelmemişti. Həmişə özdə qadın xaylağından ora yemək, içmək, pal-paltar göndərirdi. Ki mənim qardaşımın anasıdır orada, bayısıdır. Qərif evi tanıyırdı, torpağı da götürüb, bir dəsmala tüküb qoyuna qoyub, qaça-qaça gəldi evə. Qapını tıqqıldatdı, gördü elə həmən evdi. Ay ana, Allah qonağı istəyirsiniz mi? Ay oğul, biz yenirik qonağı. Ana ne olur? Oğul, biz yaslı yaralıyıq. Benim de gözlerim susulub koca arvat. Kızım da böyle, zənən xaylağı. Başka bir eve git. Qərif gördü ki, öz anasının səsidir, öz bacısının. Dedi ki, ana,
Sen at verem Allah'a. Koy girim içeri. Ne olar bana hiç ne yemeği içmek lazım değil. Garip içeri girir. Bacısı da bunu tanımır. O kadar başı gözü ağarmıştı bu yedilde. Anası da gözleri tutulur. Der dedi ki ana o divarda olan sazı olar mı? Götürem onun simlerinin adını silem. Ama içeri girende bayısı dedi ki kardeş biz aşık özde siz aşıksınız. Çiğninizde saz aşık konağı kabul edemirik. Niye ay bacı? Benim de kardeşim aşıkıdı yedildi itkin düşür. O saza biz el vuran merik. Götürürsen özün götür. Simlerin düzeldirsen düzelt garip. Sazı divardan alıp simlerini silip temizleyip köhleyip görek. Anasına ne deyir? Biz ne deyir? İşad olun. A belə can mana göz mana Canım ana, gözüm ana, ana, mən qəribəm qərib. Südün əmdim, qana qana, ana, mən qəribəm qərib. Deyir, dedi, qızım Nərgiz, bu aşığın səsi oğlum qəribin səsini oxşuyur. Gözləri tutulmuşdu, belə deyəndə. Qərib deyir, gedib hələfdə oturdum. Hökmülər yerinə yetirdim, gözünə dərman gətirdim, ana, mən qəribəm qərib. Çox belalar şəhid başım Ağrıdı gözdən qanlı yaşım Qanlı yaşım ağrın alın Görünmür Heydər qardaşım Qər bağlar yana yana, yandı bağrım, döndü qana. Müjdə verin şəxsənə, mana, mən qəribəm qərib. O ki, ağasının atının əyağından bir ovuş torpaq gətirmişdi. Onu yavaşca əlləri ilə göz qapağının üstünə iki tərəfə də çəkdi. Allah taladan bir möcüzə yarandı, ananın gözlərinə işıq gəldi. Gördü baş göz ağarıb, amma qərib sağ salamatdı. Ana bala bir-birini qucaqladılar. Deyirdi oğul, nə tər gəldin, nə gətdin, çünki kasıbçılıqdır. Yedildi evdən getmişdi, ana, yaxşı gəlmişəm, yaxşı gəlmişəm. Deyə görüm, mən Heydər qardaşım, hardan taparam, deyir, dedi ki, bala, onlar bir iki aydı heç, xəbərim yoxdur. Yenə o çaysiya, əvzəlki çaysiya gəlib, dəli Heydəri soraqladı, amma eşit kimdən? Şahvələt elçi getdi, Şahsənəm qəribi öldü bilib dəsmal istanandan sonra bir təhər bunu məcbur razılaşıb Şahvələdə toy tədərkü görürdülər. Hamıya, Sədət xan hamıya davətnəmə vermişdi. Özü də Xoca Sənana demişdi ki, mən kimləri deyirəm, hamı Dəli Heydərə də davətnəmə vermişdi. O zaman belə idi. Bir bəyi, bir yaxşı oğlanı toya dəvət eləyəndə o öz aşığını aparardı toya. Deyir, dedi ki, mənə də dəvətnəmə gəldi, təhlif gəldi. Bəs mən neyniyim?
Qərif də o qardaşım burada olsa onu aparardım. Bu fikirdən aşıq gəzməyə çıxmışdı 5-6 cağılla. Qəribə rast gəldi çiynində. Deyir, dedi ki, aşıqsan mı yoxsa cəhənnəm aşıqsan? Tanımadı ki, bu aşıq qərifdir. Çünki başı gözü çox ağarmışdı. Deyir, dedi, qardaş, cəhənnəm aşıqı nədir, aşıq nədir? Deyir, dedi, cəhənnəm aşıq odur ki, gəzirlər aşıq tapmayanda deyirlər, cəhənnəm olsun, gedək filan kəsi gətirək. Cəhənnəm aşıqı, belə aşıqsan, deyir, dedi, vallah, nə deyim? Amma gördü ki, bu heydərdir, bunu tanımır. Yaxınlaşıb, buna əl təmən olub, dedi, bir gözlərimin içinə bax, heydər qəribi, qərib heydəri tanıdı, qucaqlaşdılar. Öpüşdülər. Deyir, dedi, yaxşı gəldin, yaxşı yerdə gəlmişsən, and olsun məni yaradana. Xoca sənan, o qızı sənə verməsə, onun o dağılmışını Moğaz yerdən göyə sovurtduracaq. Nətərə qızı sənə verməsin, yaxşı gündə gəlmişsən, hər kəs öz aşığı ilə gəlib, Sədətli xan başda əyləşib, hamı məclisə dəvət olunub, toy məclisi başlayıb. Dəli Heydərə söz verəndə, Deyir, dedi ki, Heydər, aşığın var mı? Bəli, var. Deyir, dedi, aşığın qalsın, bir neçə qatar söz oxusun görək. Bizim xoşumuza gəlir mi, yoxsa yox? Qərif burada sazı köynəyindən çıxardır. Görək nə deyir, biz nə deyir, şad olun, ruhani havası ilə. Səcarələr göy göymiş yasın gözlər Abala əlif qəddim cim gözlərim nun ağzım Dil hərf şimdə yasın gözlər Açıldı sümbüllər, gəldi bahar yaz. Səcarələr göy geymiş yasını gözlər. Əlif qəddim, cim gözlərim, nun ağzım, dil hərf içində yasını gözlər. Dəmir handa, polat handa, daşanda. Bilur piyalələr coşuf daşanda. Əzrail gələndə, dil dolaşanda. Könül qəmqəm edib yasını gözlər. Deyir, Sədətli xan o qədər qəribin oxumağı xoşuna gəldi ki, elə belə zalim balası deyir, yırğır yırğalanırdı. Dəli Heydər qəribə dedi ki, yaxşı oxuyursan xanın xoşuna gəlib görməyini istək. Xanı vəsbindən qara geydi Sənəm sənin zülfün qara geydi Biçara qərbin yasını gözlər Leyla, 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 ay canım Leyla Bizim dağlar bugün qara geyifdi, Xalxanı vəsindən qara geyifdi, Sənəm sənin zülfün qara geyifdi, Biçara qərbin yasını gözlər. Dəndə Sədət xan deyir, dedi ki, Xoca Sənhan, bəli, dedi ağam, Deyir, dedi, mənim belə bir təhlifim var ki, Şah Sənəm xanımı aşıq qərbə verək. Çünki, Deyir, sənəm, sənin zülfün qara geyinibdi. Deyir, dedi ki, hələ bir aşıq bir neçə qatar oxusun, görüm,
Heydər, bu aşıq dəsən mənim xoşuma gələcək. Bu təlifi də belə verib, görək qərib. Deyir, dedi ki, bu aşıq hardan gəlib belə, xanım çox xoşuna gəlir. Deyəndə, görək. Aşıq qərib. Bir dilqəymə havası ilə. Nə cür deyir, hardan gəldiyini, biz nə deyirik, şad olasınız. Şəhrindən qaynadım, qaynadım, coşdum da gəldi. Abelə qəşkiləy möhnəti qövr eylədi sinəndə. Başımdan ey canımdan keçdim də gəl. Belə dəyə dəyə, qurulu bey dəyə dəyə Azalım ey sürünə sürünə gəldim yarına daşlara dəyə dəyə Ölürə dün gecə Hələf şəhrindən Qaynadım, qaynadım, coşdum da gəldim Yar möhnəti qövr eylədi sinəmdə, dərin yaralarımı deşdim də gəldim. Deyir, dedi ki, bu aşıq nə danışır? Bu deyəsən deyir ki, dün gecə bu bir gecənin içində Hələf şəhərindən gəlmişəm. Aşıq nə tər gəldin? Deyir, dedi şahım, qulaq as xana dedi, gör nə tər gəlmişəm. Belə səhər ey namazım, hələ özündə gün orta namazım ölürəm. Neynmək qarşın düzündə, axşam namazımı yar siflisində. Mövləm ey qanat verdi, uçdum da gəl. Səhər namazımı hələf özündə, gün orta namazım qarşın düzündə, axşam namazımı yar teplisində. Mövləm qanat verdi, uçdum da gəldim. Heydər dedi, bu aşıq nə danışır? Deyir dedi ki, xan sağ olsun, qoy birində desin görək, nə tər gəlib. Nə tər gəldin, aşıq, hara gəldin, axşam oldu, mən də gəldim xanama. Dərdimi söylədim bacı anama, əşkin xəncərini vurdum sinəmə, dərin yaralarımı deşdim də gəldim. Deyəndə deyir bu əyləşən ağalar, bəylər, xanlar biraz gülüşdülər ki, bu aşıq nə danışır, deyir ilə gəldim, nə tər gəlib, göylən gəlib, nə tər gəlib, aşıq, qulaq asın görün nə cür gəlmişəm. Burada bir aran gözəllə məsabası inanın. Belə eş bilmirəm, ey halım niyə məxşuşdu, əyləşən ağalar, ey De bizə gülüş, de bizə gülüşdü, de bizə gülüşdü
ben ay balan ay balayım dadıma gelmişti aldı hemen dinamı düştüm de gel düştüm de gel düştüm de geldim düştüm de gel hiç bilmirəm halım niye məxşuşdu Eyleşen ağalar bize gülüştü. Erenlerden imdadıma gelmişti. Aldı semendine düştüm de geldim. Han dedi he. İndi bildim bu neter gelip. Her ki ben garibem düştüm olmaz oyuna. Qadir Mövlam bela versin xayna. Aşık garib şahsenemin toyuna. Boyuna zerziba biçtim de geldim. Ham aşık algışlayır. Sədətli xan deyir, mən öz fikrindəyəm, Şah Sənəmi aşıq qəribə verək. Bu deyəndən sonra ham əl çalır, bəs Şah Vələd, xalq budur, bir aydır toy hazırlığını görüb. Deyir bacım Nərgizlə, mən Şah Vələdə verirəm. Deyirdi də, mən Şah Vələd Nərgizi verirəm, deyirdi, gətirək, verə qoyaq. Şah Vələd dedi, mənim bacım ondan gözəl olmasa alma. Gətirdilər ki, doğrudan da Nərgiz də çox gözəldir. Nərgizi Şah Vələdə, Dəli Heydar dedi ki, mən havaydan özüm öldürürəm burada, bəmən. Deyir, dedilər ki, sana da Şah Vələdin bayısını veririk, Şahuban xanımı. Üç toy bu toyda üç toy, üç gəlin köçür, üç bəy evlənir. Qudəbənd aləm hamınızın qapınıza toy qismət eləsin. Ustad aşıqlar gəlir, gəl, bir neçə xanəndələr gəlir, sazəndələr gəlir. Böyük bir ustad aşıq bu toya bir duvaq qappa deyir. Səməvər ey səncə aşanda, ətrafına yar dolanır. Boyucan ey yerdə mina, Gələn kar dolanır Çox çəkir ey zəhmətini Buxarında tər dolanır Bundan artıq söz deməyə Yoxdur kəmalın səma var Yoxdur kəmalın səma var Sana tərif deyir Eşidən gəlsin həvəsə Qumru kimi sızıl dayır Vale olmuşam səsinə Çirkinlər xəcələ çəksin Gəlməsinlər məclisinə Qoy sana qulluq eyləsin Bir gözəl xanım səma var Bir gözəl xanım səma var Bir gözəl xanım səma var Var olun ustadlar Mən başta dedim Dastan karvanımız yola düzəldi Həqiqətən Dastan karvanımız Təbrizdən yol aldı Gəldi Gəncəyə Gəncədən Tiflisə Tiflisdən bir də hələbə Bir də oradan yenidən Tiflisə, doğrudan bir karvan yolu getdik bu dastan boyu. Onu da çox gözəl canlandırdınız. Mən onu deyim ki, əvvəlki dastan variantlarını da mən diqqətlə dinləmişəm. Təbrizdə, Borçalıda, Gəncəbasarda, ən müxtəlif yerlərdə, Göyçədə o cümlədən bu dastanı dinləmişəm müxtəlif açıqlardan. Bu variant xeyli dərəcədə fərqlidir. Məhərrəm Hacıyevin variantı. Onu da çox gözəl təqdim elədim. Əslində burada süjet daha dolğundur. Mən elə görürəm. Hadisələrin baş verməsi, gedişatı daha dolğun görünür. Və Dədə Qorqutla da ən çox bu səsləşir. Dədə Qorqutdakı o bamsı beyrək və banı çiçək
boyu var. O boydakı hadiseler ve aşk qərbdeki hadiseler bir-birinden olduqca yakından seçdirir. Yani sujetlerin üst-üstə düşmesi bu iki epik sistemci çok yakından görünür. Onu da çok güzel canlandırdınız. Bax, Ozan aşık medeniyetinin o mənada tarixi kökləri birdir. Ozan medeniyetinden aşık medeniyetine, Ozan boylarından, dastanlarından aşık dastanlarına gelen yol bu dastanda açık şekilde görünməkdədir. Mən bir daha teşekkür ederim ki, böyük ustadlardan gelmiş mətni çatdırdınız. Onu da deyim ki, Aşıq Arif bugün Azərbaycan dastanlarını sinəsində gəzdirən unikal bir dastançıdır. Mən elə gəlir, heç Araz'ın o tayında da, bu tayında da bu səviyyədə dastançı aşıq yoxdur. Varsa da o da meydana gəlsin. İnşallah, məsələn, Aşıq Arif gəlib burada aşıq dastanlarının padşahını da, yəni Abbas Gülgəzi, Vəziri, Qurbanlı, Vəkili, Xəstə Qasımı danışıb, bugün də Aşıq Qərib dastanını elə təqdim elədi və gördük ki, doğrudan çox mükəmməl bir təqdimat var. Mən hesablamışam, Aşıq Arif'in sinəsində 2000'e yaxın aşıq şehri var. 2000'e yaxın aşıq şehrini sinəsində gəzdirmək sıradan bir iş deyil. Çox mükəmməl bir dastan daşıyıcısının işarəsidir. Bax, mən istedadlı aşıqlar olur, görürüm ifaları. Deyirəm, dastanlar hal, deyir, dastanı öyrənə bilmirəm. Dastan şehirlerini, onda dastançı olmadın ki, aşıq olmadın ümumiyyətlə. Yəni, aşıq bu cür olmalıdır. Mən xatırlayıram, Ədalət Nəsibov mənə deyirdi ki, mən 4000'ə yaxın aşıq şehri bilirəm. Aşıq Arif də o cür aşıqlardandır. Yəni, əgər bir aşığın ki repertuarında 15 şehir, 15 hava oldu, öyle belə sıradan bir ifaçıdır. Hə, səsi gözəl olsa belə sıradan bir ifaçıdır. Aşıq Arif həqiqətən mükəmməl, ustad bir dastançıdır. Ona görə onunla təşəkkür edirəm. Bizim balabançımıza da ayrıca təşəkkür edirəm. Bugün burada 20'ye kadar hava səsləndi. Bu havaların bir çox hallarında da Aşıq Arif keçidlər eləyirdi. O bu balabançını biraz çətinə saldır. Ama bununla beraber Ələkbər o kadar ustad bir balabançıdır ki, o gedişleri çox rahatlıqla getdi. İkinizə də ürəkdən təşəkkür edirəm. Aşıq Arif'in nəsə bir ürək sözü var, onu da işləyir. Mənim var, bəli. Mən Məhrəm əllim. Bir neçə illər bundan qabaq bu aşıq dastanları, ümumiyyətlə aşıq sənəti çox belə aşağı səviyyədə idi. Bu mənada ki, efirlərdə olmurdu, dastan danışmağa yer vermirdilər. Mən təşəkkür edirəm həm Aşıqlar Birliyinə, həm də Azərbaycan televiziyasına ki, bu fürsəti bizə verir. Buranın rəhbərliyinə, bütün işçilərinə, bütün Aşıqlar Birliyini siz başda olmaqla, Aşıqlar Birliyinə ki, bu xalqın sərvətidir. Mən də bugün səhər varam, yoxam, çiynində indi hələ ki gəzdirirəm bunu. Bunları ki imkan verdi bizə, biz bunları siz belə yaşadırsınız, bizi dəvət eləyirsiniz. Allah sizi var eləsin, bu Azərbaycan televiziyasını var eləsin. Var olun, təşəkkür edirəm bir daha sizə. Bugün Azərbaycan televiziyasının xəttinlə ekran efir yaddaşına, qızıl fonduna, onun qızıl fond yaddaşına bir dastanda daxil oldu. Onu bugün siz dinlədiniz. İnşallah qarşıdan gələn dastanlı günlərdə ən müxtəlif dastanları həm Aşıq Arifdən, həm də digər aşıqlarımızdan eşidəcəksiniz. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın.